Ben Mirzeyeva İlhamə, Qulzadə Əlkiramın anasıyam. Mənim oğlumda yaddaş geriləməsi var. Çox danışma var. Bir sözü təkrar eləyir. Özü özünə danışır, özü özünə qapanır. Kiçik övladım da xəstədir, gözdən əlindir. Mən istəyirəm ki, mənim övladım sağalsın. Övladım kiçik qardaşına həmi ata, həmi yaxşı qardaş olsun. Nazik xanımın xahiş edirəm, mən sağ olsun. Anama, atama, qardaşıma dəstək olun.